Havanın çirklənməsi, yaxşı qidalanmamaq və siqaret çəkmək ağciyər sağlamlığını ciddi şəkildə təhdid edən amillərdəndir. Sağlamlığımızı qorumaq üçün həyat şəraitimizi dəyişdirmək, sağlam qidalanmaq və idmanla məşğul olmaq son dərəcə vacibdir. Həkimlərin məsləhətinə görə, tərkibində C, E vitamini və beta-karoten olan meyvə və tərəvəzlər istehlak etmək ağciyər sağlamlığına müsbət təsir edir. Çiyələk, brokoli, portağal, qırmızı biber və yer kökü bu vitaminlərlə zəngindir. Damarları genişləndirərək oksigen qəbulunu asanlaşdıran çuğundur da, tərkibindəki betalain sayəsində ağciyər funksiyalarını yaxşılaşdırmağa kömək edir. Ekspertlərin sözlərinə görə, sarımsaq və soğan ikilisi təbii antibiotikdir. Tərkibində həmçinin iltibah əleyhinə komponentlər də var. Onların müntəzəm istehlak edilməsi tövsiyə olunur. Omega-3 yağ turşuları iltihabı azaldaraq ağciyər sağlamlığını dəstəkləyir. Somon, kətan toxumu və skumbriya bu yağ turşuları ilə zəngindir. Mütəxəssislər həmçinin gündə bir fincan qəhvə içməyi məsləhət görürlər.